Eybəcər sinif yoldaşın sənə aşiq olubsa, nə etməlisən? Onu qırmağa tələsmə. İndi izah eləyəcəm. Təsəvvür elə ki, parta arxasında oturmusan və böyür partada oturan eybəcər sinif yoldaşın sənə baxır. Bilirəm, ağlıma gələn ilk fikir, həyatı boyu buna baxmaram. Amma qərar verməyə tələsmə. Böyük ehtimal dərs qutarandan sonra o özü sənə yaxınlaşacaq və söhbət açacaq. Onunla pis danışma, bəlkə də insanı daha yaxşı tanımaq lazımdır. Ola bilər ki, o heç pis insan deyil. Nadir hallarda pis insanlar özləri sənə gəzib söhbət etməyi təklif edirlər. Onun maraqları haqqında soruş. O utana bilər və bu normaldır. Yadında saxla, əgər insan pis görsənirsə, sən onun daha yaxşı olmasına motivasiya verə bilərsən. Və əgər insan sənə və özünə görə yaxşı tərəfə dəyişərsə, o bir ömür boyu sənin yanında qalacaq. Yəni sadiqlik axtarırsınızsa belə. Bunu öz həyat təcrübəmin əsasında da deyirəm. Məktəb vaxtı səsləndirdiyim hamısından keçmişəm yəni. Hansı tərəfdən indi onu öz qərar verin.